Reumatoloji xəstəliyi ilə övladı olan valideynləri nəksəriyyəti mənə belə bir sual verir. Bu xəstəliyin yaranma səbəbi nədir? Bu xəstəliyin yaramasında valideynlər əksər hallarda özlərini günahlandırırlar. Gecmə həkimə müraciət etdilər. Gecmə aşkarlandı hər hansı bir şikayətləri. Cavab olaraq bu gün bu postda paylaşmaq istəyərdim. Bu suallara ətraflı cavab vermək istəyərdim. Rematik xəstəliklərin əsas səbəbi immun sistemimizin nizamsız doğru işləməməsi. Bildiyiniz kimi immun sistemi bizim ə, bədənimizə vidudumuzu yad ə, agentlərdən infeksiya, virus, bakteriya, infektiv törəncəkləri virus bakteriyadan qoruyur. Doğru onları tanıyıb onlara qarşı antitel yaradır. Hal-hazırda antitel çox məşhur bir sözdür bildiyimiz pandemiya ilə əlaqədar və bu antitelər uzun müddət davamlı ə, qan dövranında dövrən edir. Rematik xəstəliklər zamanı nə baş verir? Bu xəstəlikdə autoimmun xəstəlik adlandırılır. Bunu nəyə görə? ki immun sistem özünə qarşı autoantitelər yaradır. Yəni artıq virus, bakteriya deyil, bədənimizin öz hüceyrələrini özünə düşmən görür və ona qarşı antitel yaradır. Və buna bağlı olaraq da avtomun xəstəliklər yaranır. Onu da deyim ki, reumatik xəstəliklər sadəcə bir tək olan avtomun xəstəlik deyil. Bədənimizin fərqli sistemlərini əhatə edən auto xəstəliklər var. Məndə bağırsaq sistemi, misal üçün, kron xəstəliyi, qanla bağlı hematologiyayla bağlı olan auto immun anemiyalar, zobla, yəni ə, xalq arasında belə deyilir, qalxana bənzər, vəzin Hashimoto adında bir xəstəliyi var. O da auto immun xəstəlikdir. Burada nə baş verir? İmmun sistem öz gücünü tam olaraq bədənin hər hansı bir hüceyrəsinə qarşı onu düşmən kimi görüb ona qarşı antitel yaratməyə başlayır və xəstəliklər əmələ gəlir. Validentlərin ikinci sualı da var. Nəyə görə biz avtoantiterrən bütün aksər xəstələrimdə təbii ki ana adlanan və ya ANA adlanan markerləri yoxlayırıq. Həmin bu antitellər antinüklər antigen adlanır və bir qrup antitellər var, avtoantitellər var ki, onların nəzərindən əsl olaraq biz xəstəliyin ə, hansının olduğunu, yəni reumatoloji xəstəliyin dəqiq hansı olduğunu və xəstəliyin necə inkişaf etdiyini biz görürük.